Gözəlliklər məkanına çevrilən Sumqayıtda geniş miqyaslı abadlıq quruculuq işləri davam etdirilir. Nəsim adına Mədəniyyət və İstirahət Parkında aparılan işlər buna bariz nümunədir. Ərazidə xeyli sayda ağaclar və güllər əkilib, çəmənlik örtüyü saldıb. Burada sakinlərin və qonaqların istirahəti üçün hər cür şərait var. İstirahət məkanı orijinal elementlər və formalarla zənginləşdirilib. Bildirək ki, Sumqayıtda yeni inzibati binalar, müxtəlif təyinatlı sosial obyektlər, xidmət və istirahət mərkəzləri, parklar istifadəyə verilir. Bütün bunlar insanlara rifah halının yüksəlməsinə, yaşayış şəraitinin daha da yaxşılaşmasına xidmət edir. Sumqayıt şəhər icra hakimiyyəti də dinamik yüksəliş üçün bütün zəruri tədbirləri həyata keçirməyə, ölkədəki inkişaf prosesinə layiqli töhfəsini verməyə çalışır. Elvin Qudrətov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.